Müllerin hesabatının nəticələrinin xülasəsi artıq açıqlanıb. Respublikaçılar deyir ki, baş prokuror hesabatı tam şəkildə ictimailəşdirmədən öncə ehtiyat etməlidir. Mən günahsız insanları avtobusun altına atmaq və məxfi məlumatların üstünü açmağın yaxşı fikir olduğunu düşünmürəm. Mən onun bu məsələni doğru şəkildə idarə edəcəyinə əminəm. Lakin demokratlar deyib ki, tam hesabat olmadan məlumatlı qərar vermək mümkün deyil. Mənim baş prokuror Barr'ın hazırladığı hesabatın xülasəsinə ehtiyacım yoxdur. Mən hesabatı tam istəyirəm. Bizim bu məsələ ilə bağlı əsas istəyimiz sadəcə şəffaflıq, hesabatın açıqlanıb daha sonra nəticə çıxarılmasıdır. Demokratların nəzarət etdiyi nümayəndələr palatasının 6 komitəsinin başçıları Barr'dan hesabatın rəsmi olaraq aprelin 2-sinədək açıqlanmasını tələb edir. Komitə olaraq bizim onu ifadə verməyə çağırmaq haqqımız var. Düzün desəm, mən xüsusi prokurorun nizamnamələrinin, baş prokurorun hesabatı ictimailəşdirməsinin qarşısını aldığını düşünmürəm. Nümayəndələr Palatasının üzvləri 420-yə 0 səs fərqi ilə belə düşünür. Bu isə onu göstərir ki, Amerika xalqı arasında da bu cür düşünən insanların nisbəti də eynidir. Prezident Trump Müllerin hesabatını alqışlayıb, və bu hesabatın bəzi demokratların impeachment müzakirələrinə son qoyduğunu söyləyib. Mən onların impeachment haqqında danışdığını düşünmürəm. Bizim iqtisadiyyatımız ən yüksək nöqtəsindədir. Ölkəmizin vəziyyəti çox gözəldir. Onlar və digərləri bu gülməli ifritə ovu vasitəsilə ölkəmizə qarşı fırıldaqçılıq etməyə çalışıb. Lakin sonda heç bir əlaqənin olmadığı, ədalətin əngəllənmədiyi təsdiq olunub. Demokratlar deyir ki, tam hesabatın açıqlanması ilə Müllerin Trump-ı ona qarşı irəli sürülən ədaləti əngəlləmək ittihamından tam bəraət etdirməmək qərarı ilə bağlı suallar cavablandırıla bilər. Demokratlar daha aşağı sığorta qiymətləri və Amerikalıların maaşlarının artırılması kimi məsələlərə diqqət yetirir. Lower healthcare costs and increased pay for everyday Americans. Onlar Trump-ın vergiləri və xarici biznesi kimi digər fəaliyyətləri ilə bağlı öz təhqiqatlarını davam etdirir.